Axşamınız xeyir olsun, Lider Televiziyasının efirində Panoram Analitik verilişinə baxırsınız. Biz bu proqramda dünya siyasətinin əsas maraqlı məsələlərini müzakirə edirik. Dünyada isə hazırda ilin əsas siyasi şoularından biri başa çatmaqdadır. Elə bu saatlarda Ukraynada prezident seçkisinin ikinci turu yekunlaşmaq üzrədir. Yəqin indi orada şıdırğı şəkildə səslərin sayılması gedir. Nəticələr birazdan bəlli olacaq. Bu, çox maraqlı bir kampaniya idi. Sürprizlərlə, gözlənilməz hadisələrlə və namizədlərlə zəngin olmuşdu. Birinci turda Ukrayna siyasətinin məşhur imzaları seçki qutusunun dibinə gömülmüşdülər. Onların bəzilərinin hətta artıq siyasi karyerasının da nöqtələndiyi deyilir. Belədirmi ya belə deyilmi, bunu da ayrıca müzakirə edəcəyik. Amma əlbəttə ki, əsas nəticələrdir və bu nəticələrin Ukraynanın gələcəyinə nə vəd etməsi bizim üçün yaxın və həm də doğma olan bu dövlətin haraya istiqamətlənməsidir. Bunu geniş müzakirə edəcəyik studiyamızdakı qonaqlarla, amma əvvəlcə gəlin görək, bura qədər seçki prosesi necə keçmişdi? Rəy sorğularına əsasən prezident seçkilərinin qalibi Şomi Vladimir Zelenski olmalıdır. Lakin onun hazırki prezident Pyotr Poroshenko ilə ilk debatdan qaçaraq zəifliyini göstərməsi, ciddi siyasi platforma təqdim etməməsi və ümumiyyətlə siyasət adamı olmaması nəticədə Ukraynalıların fikrini dəyişədə bilər. Təbii ki, bütün inzibati resursları səfərbər edən Poroshenko Zelenskinin bu çatışmazlıqlarından kifayət qədər yararlanmağa çalışdı. Hətta Ukrayna xalqının başlıca probleminin korrupsiya və sosial problemlər olduğunu bilən Poroshenko vəd etdi ki, daha öz oliqarx dostlarını vəzifəyə gətirməyəcək. Poroshenko ordu, dil, inam şüarı ilə rusiyafobiya təbliğatı aparmaqla daha çox Ukraynanın qərbindəki ərazilərdən səs toplamağa ümidlidir. Maraqlısı isə odur ki, maydan hadisələri, Donbasdakı münaqişə və Krımın ilhaqına görə ruslara qarşı nifrət nümayiş sərgiləyən qərb ərazilərindəki əhali ilk turda seçki kampaniyası boyunca öz ana dilində yox, nədənsə həmişə rus dilində danışan Zelenskiyə səs verdi. Buradan çıxan nəticə odur ki, bu dəfəki prezident seçkiləri artıq Ukraynanın xarici siyasətini yox, daxildəki problemlərin həllini və vəzifə bölgüsünü müəyyənləşdirəcək seçkilərdir. Çünki ekspertlərə görə bundan sonra hakimiyyətə kimin gəlməsindən asılı olmayaraq, artıq o istəsə belə ölkənin kursunu qərbdən şərqə, yəni Rusiyaya dəyişməyə nə cürət, nə də risk edər. Səbəb indiyədə yaşanan qanlı təcrübələr və Ukrayna xalqının əksəriyyətinin həqiqətən də qərb institutlarına inteqrasiyasını dəstəkləməsidir. Amma Krım və digər məsələlərə görə Rusiyanı dəfələrlə tənqid etməsinə rəğmən Moskva Zelenskinin qələbəsinə ümid bəsləyir. Bu baxımdan Zelenskinin arxasında Rusiya qarşı mövqeyində yumşalma müşahidə olunan oliqarx Igor Kolomoyskinin durmasına da diqqət çəkilir. Lakin Kolomoyskinin Poroshenkoya qarşı davası Ukraynada itirdiyi səhmləri və biznesə görədir. Seçki kampaniyasında keç məsələsinə görə rusları yox Poroshenkonu günahkar bilməsi də məhz onu gözdən salmağa yönəlmiş addımdır. Çünki Zelenski prezident seçilsə, Kolomoyski Ukraynaya qayda və hətta milliləşdirmə nəticəsində itirdiyi biznesinə görə dövlətdən təzminat da ala bilər. Amma Kolomoyskinin yaxud Kremlin adamı olmasını inkar edən Zelenski bəri başdan deyib ki, Kolomoyskiyə verəcək pulu yoxdur. Bu reallıq fonunda Avropa İttifaqı və Amerika Birləşmiş Ştatlarının mövqeyi çox maraqlı oldu. Onların bəyanatlarından, xüsusən də Ukraynada kimin hakimiyyətə gəlməsindən asılı olmayaraq, əməkdaşlığımız əvvəlki tək davam edəcək demələrindən açıq şəkildə göründü ki, başlıca hədəfləri Kiyevə verdikləri pulların hədər getməməsidir. Yəni, Qərb üçün Kiyevin yenidən Rusiya orbitinə qayıtması qorxusu görünür, artıq soğuşub. O da var ki, adı Panama sənədləri ilə bağlı qalmaqalda hallanan Poroshenkonun vədlərinə baxmayaraq, əgər birinci turda məğlub olan Timoshenko və Boykonun seçiciləri Zelenski səs versələr, rol aldığı filmlərdən birində prezident seçilən Zelenskinin realda da prezident olmaq şansı artacaq. Bir müddət əvvəl İtaliyada şovmen Beppe Grillo özünün 5 ulduz hərəkatı ilə qalib gəlib koalisyon hökumətdə ortaq olanda bir çaşqınlıq yaranmışdı. Bu nə məsələdir? Şovmen necə gəldi hökumət ortağı oldu sualı ortaya çıxmışdı və insanlar da bunu müzakirə edirdilər. Siyasi ekspertlər isə artıq dünya siyasətində yeni bir mərhələnin başlandığını, siyasətin daha çox, daha açıq şəkildə şovlaşdığını, buna görə də yeni liderlərin də Beppe Grillo tipli olacağını deyirdilər və budur. Ukraynada artıq hökumət ortağı yox, dövlətin başçısı bir şovmen olmaq üzrədir. Bu nə deməkdir? Zelenski fenomeninin səbəbləri nələr idi? Və o doğrudan da mı iddia edildiyi kimi Putinin adamıdır? Çünki prosesi izləyənlər yəqin bilirlər, Ukraynada bəziləri hətta Poroshenko Putinlə mübarizə aparır deyə yazırdılar. Belədirmi, belə deyilmi?
Bu məsələləri sizin üçün studiyamızda olan ekspertlərimiz aydınlaşdıracaqlar. Buyurun, əvvəlcə görün onlar kimlərdirlər. Cümşüd Nuriyev, siyasi elmlər doktoru, politoloq, stat. Ukraynadakı prezident seçkiləri Amerika Birləşmiş Ştatları və Rusiyanın dünyada dominantlığını müəyyənləşdirəcək əsas faktorlardan biridir. Elşan Manafov, tarix elmlər namizədi, politoloq. Milli Dirçəliş Hərəkatı Partiyasının sədr müavini, stat. Ukraynadakı seçkilərin ikinci turunda Poroshenko iqtidarının inzibati resurslara müraciət etməyəcəyi təqdirdə Zelenskinin qələbəsi bir mənalıdır. Üstəlik, Zelenskinin qələbəsində Rusiyanın hakim siyasi elitası da maraqlıdır. İlqar Vəlizadə, siyasi şərhçi, Cənubi Qafqaz Politoloqlar Klubu və Sputnik Azərbaycan Multimedia Mətbuat Mərkəzinin rəhbəri, stat. Ukraynada keçirilən prezident seçkilərində əhalinin indiki iqtidardan yorğunluğu faktoru ən önəmli rol oynayır. Zelenskinin siyasi fenomeni buna bariz nümunədir. Xalq vədlərə yox, əməli işlərə inanır. Salih İskəndərov, politoloq, Lider Televiziyası Analitik Araşdırmalar Redaksiyasının rəhbəri, stat. Təəssüflər olsun ki, bu seçkilərin istənilən nəticəsi Ukrayna xalqına yox, son illər bu ölkədəki siyasi proseslərin ssenari müəlliflərinə ciddi dividentlər qazandıracaq. Cümşüd müəllim, gəlin elə verilişə o bayaqşı üçün belə bir baltalı sualla girək. Zelenski Putin adamıdır. Əslində, mən bir giriş vermək istəyirdim. Hər ikisinin seçilməsi Ukraynanın başına bəla gətirəcək. Fərqi yoxdur, ikisindən biri. Niyə belə sərt oldu? Çünki gör, Ukrayna nə günə düşüb ki, bir əgər 5 il ölkəyə başçıq eləyən bir adam cəmi seçkidə 15% səs yığır, amma şovmen olan biri isə birinci seçkidə ondan 2 dəfə çox səs yığır. Əvvəla burada iki yahudunun davasıdır. Poroshenko nəsil familiyası Velmandır. Bu, Moldovan yahudisidir, amma bu birisi Odessa yahudisidir. Zelenski bir ziyalı ailəsinə çıxıb. Bunun atası elmlər doktoru, texnik elmlər doktoru. Bu, bir müddət Mongoliyada yaşayıb, orada məktəbə də o gedib. Amma həm də iqtisadçıdır. Poroshenko bura düzdür, siyasətdən gəlib, amma həm də eyni zamanda siyasi biznesdən gəlib. Çünki bu adamın da dini imanı bilinmir. İsə birinci narıncı inqilab vaxtı birinin yanında idi, ikincisində bir başqasının yanına keçdi. Yanukoviçin bir vaxtlar, niyə deyirlər? Yəni, bu adam bütün hallarda Ukrayna kimi böyük bir dövlətin başçılığına yaramayan bir adam idi. Bunu gətirdilər. Hal-hazırda açığı Ukraynadakı seçkilər daha çox Rusiya ilə ABŞ-ın arasında bir nüfus savaşına çevrildiyinə görə Zelenskini daha çox deyirlər Putinin adamıdır. Zelenski birbaşa Kolomeyskinin adamıdır. Və burada da maraq ondan ibarətdir ki, bu adam rus dillidir və bunun 95-ci məhəllə bir verilişi var Ukraynanın kanalı 1+1-də və o orada bir növ özünü cəmiyyətə Ukraynanın prezidentini tənqid eləyən biri kimi gündəmə gəlib. Yəni, görün, Ukraynada vəziyyət nə qədər pis vəziyyətdədir ki, insanlar ümidini hansısa bir teçə şovmendir, çünki ondan qabaqda bir filmdə rol oynayıb, prezident xalqın göyə qulluqçısı nökər adı ilə. Bəli, komediya filmi. Bəli, komediya filmi. Bu adamın yəni, bu əslində Ukraynanın bir katastrofadır Ukrayna üçün. Və burada ən qorxulu bir şey var ki, indi bu seçki bugün başa çatır. Bunların hansı birininsə öldürülməsi ehtimalı çox yüksəkdir. Hər ikisi öldürülə bilər. Çox məsum proqnoz olmadı mı? Yox, məsum proqnoz. Çünki Avakov burada, bax, orada Rusiyanın bir nömrəli adamı Avakovdur. Nə qədər olsa da çox maraqlıdır ki, ermənilər burada Ukrayna əhalisinin cəmi 0,2%-ni təşkil edir. Amma ən çox da buranı qarışdıran ermənilərdir. Düzdür, orada başqa çox saylı xalqlar var. Ukraynada çox millətli bir dövlətdir, multikultural bir dövlətdir. Amma ona baxmayaraq, burada Arsen Avakov faktorunu yaddan çıxartmaq olmaz. Orada Arsen Avakov pərdə arxası ən nüfuzlu figurlardan biridir. Özə onun Poroshenko ilə qohumluq əlaqəsi olmasına baxmayaraq, o daha çox Zelenskiyə istinad edir. Çünki, baxın, seçkiyə bir neçə gün qalmış Privatbankı məhkəmə qərarla verdi. Privatbank kimində Kolomeyskinindir. Artıq Ukraynada seçim getdi. Yəni, ehtimalla Zelenskinin daha yüksək ehtimalı var, prezident ola bilər. Maraqlı məqamlardan biri nədir? Gürcüstanda
bir qədər əvvəl keçirilən, bir neçə ay əvvəl keçirilən seçkilərdə Salome Zurabişvili qalib gələndə hamı bunu belə qəbul edirdi ki, oliqarx Bidzina İvanişvili qalib gəlib. Yəni, bu qələbə əslində oliqarxındır. İndi Ukraynada Zelenskinin qalib gəlməsini hamı oliqarx Igor Kolomoyskinin qələbəsi kimi qəbul edir. Maraqlıdır, Elşən bəyim, doğrudan mı post-sovet məkanında yeni bir dövr başlayır və burada oliqarxların idarə etdiyi siyasi liderlərin ortaya çıxması getdikcə geniş hal almağa başlayıb? Əslində, Ukrayna özünün dövlət müstəqilini bərpa etdikdən sonra Ukraynada siyasi hakimiyyətin formalaşmasında oliqarxların rolu kifayə qədər güclü və yetərincə olmuşdu. Nəzərə almaq lazımdır ki, Yanukovic özü də və indiki prezident Poroshenko məhz oliqarxlarla bu və digər təmasda olan şəxslər olublar. Poroshenkonun isə deməli oliqarx olması bir mənalıdır. Çünki də haqlı olaraq qeyd etdi ki, Zelenskinin əldə etdiyi bugünkü uğurun əsas səbəblərindən biri təbii ki, Igor Kolomoyskinin onun arxasında olması və onun seçki kampaniyasının maliyyələşdirilməsidir. Amma kampaniyanın maliyyələşdirilməsi ilə bağlı faktlara müraciət etdikdə məlum olur ki, orada təxminən deməli, 15 milyon dollardan yuxarı vəsaiti məhz Poroshenko xərcləyib, sonra Timoshenkodur və yeri gəlmişkən birinci beşlikdə Zelenskinin maliyyə kampaniyasının yekun nəticələrinə baxanda Zelenskinin belə deyək də stavka eləyən qüvvələr o qədər də maliyyə buraxmamışdılar. Poroshenko səs verin, yoxsa uduzacaqsınız. Belə deyək, PR texnologiyalarını seçkiyə getirdik ki, ondan əvvəl Ukraynanın dövlət prezident seçkilərində belə texnologiyaya müraciət edənlər də olmuşdu. Deyək ki, xatırladaq ki, 96-cı ildə Rusiya prezidenti Yeltsin məhz bu cür şüarla seçkiyə getdi və faktik olaraq o vaxt seçkiləri Zuganova uduzmuşdu, əgər Leybit Yeltsinin tərəfindən keçməsiydi və Qərb də bu seçkini tanıması idi. Hələ, Eşan bəlim, keçəndən sonra da o son nəticələrdə də saxtakarlıqlar olmuşdu. İkincisi, Ukraynanın prezidenti Leonid Kuchma o zaman komunistlərini edirib Pyotr Simoyenkoya qarşı mübarizədə məhz bu texnologiyadan istifadə etdi və onun da əslində qələbəsinin arxasına daran amirlərdən biri ondan ibarət ki, Ukraynanın sol mərkəzçi radikal qüvvələri arasında bir birlik yaranmadı və narazı elektoratın səsləri parçalandı və qərb özü də əslində həmin səslərin parçalanması üçün əlindən gələni əsirgəmədi. Burada Cümşüb bəy haqlı olaraq qeyd etdi ki, əslində Poroshenkonu gətirdilər. Diqqət edirdisə, hörmətli alimiz və ekspertimiz demədi ki, deməli, Poroshenkonun hakimiyyət başına gəlməsində xalqın rolu bir mənalı olmuşdu. Yəni hakimiyyətdir. Yəni hakimiyyətin mənbəyi xalqdır. Ukraynada qanunvericilik gəlir. Orada qeyd olundu ki, Poroshenkonu gətirdilər. Və Poroshenkonun gətirilməsi bir oliqarxın yıxılması və qərb maraqlarına cavab verə başqa bir oliqarxi komandanın hakimiyyətə gətirməsindən bağlı idi. Bir oliqarx əgər daha çox, deyək ki, Rusiyanın Ukraynada və bölgədə olan maraqların təmsilçisi olaraq çıxış edirsə, Poroshenko tamamilə fərqli bir amplada və fərqli notlara köklənərək hakimiyyətə gətirildi. Ona görə düşünürəm ki, bugün Zelenskinin əldə etdiyi və əldə edə biləcəyi uğurun arxasında daha çox Poroshenko iqtidarının, belə deyək də, iflasa uğramasına bağlanırlar oldu. Elə həmin Poroshenkonun seçki marafonu sona yaxınlaşarkən irəli sürdüyü şüarlardan hətta bunu əsas devizinə çevirdi. Biri belə idi, birinci şüar oldu sonradan bu. Əsas olan ölkəni qoruyub saxlamaqdır. Amma buna baxmayaraq, İlqar mənim, Poroshenkonun özü iqtidarı dövründə o əsas olan ölkəni qoruyub saxlamaqdır devizini reallaşdıra bilmişdimi? Bax, bu məsələyə bir mənalı yanaşmaq yəqin ki, olmaz. Əslində, Poroshenko nə qədər onun nöqsanları olsa da, çox mürəkkəb devirdə Ukraynaya başçılıq etməyə başlayıb və bu devir ərzində deməli, bütün, yəni çoxlu Ukrayna sosial-iqtisadi problemlərlə üzləşib və siyasi problemlərlə üzləşib. O və ya digər şəkildə demək olmaz ki, Poroshenko bütün bu problemlərdən yəni, çıxa bilməyib, yaxud da ki, onları belə deyək ki, qismən də olsa həll eləyə bilməyib. Baxın, statistik göstəricilər göstərir ki, ötən il ərzində ümumdaxili Ukraynanın ümumdaxili məhsul 3,2% qalxıb. Yəni, bu reallıqdır da. Yəni, ondan başqa, baxmayaraq ki, Ukrayna çoxlu, deməli, ciddi, belə deyək ki, enerji problemlərlə üzləşib, ötən illər ərzində o və digər şəkildə bu problemləri qismən də olsa tənzimləmək olub. Amma həm də məhz onun dövründə Ukraynanın şərqində faktik olaraq yeni bir dövlət Bəli, o artıq Poroshenko olmasın, hər hansısa bir başqa bir bəli, hər hansısa bir başqa bir lider ondan sonra, yəni bu devirdə hakimiyyətə gəlsəydi, yəni Yanukovicdən sonra hakimiyyətə gəlsəydi, yenə də həmin problemlərlə üzləşəcəkdi.
Yəni demək olmaz bir mənalı, yəni onu demək istəyirəm ki, bir mənalı demək olmaz ki, Poroshenko əzəldən zəif bir siyasətçidir və ümumiyyətlə heç nəyi bacara bilməyən bir siyasətçidir. Amma o biri tərəfdən də hal-hazırda hörmətli natiqlərimiz də deyiblər ki, İndi hal-hazırda heç Poroshenkoda bu siyasi vəziyyət asılı deyil. Burada ciddi maliyyə siyasi, maliyyə sənaye qrupların rəqabəti var. Və misal üçün Zelenskinin arxasında təkcə Kolomoyski yox, elə Firtaşdı, Levçinko deyəni, yəni bu bir, bir ittifaqdır. Poroshenkoya Rinat Axmetov dəstək eləyir. Yəni burada pərdə arxası o qədər proseslər gedir. Ki, bir mənalı demək olmaz ki, burada yəni kimsə oliqarxların yox, iki böyük oliqarx düşərgəsinin bəli, düşərgəsinin bir deməli mübarizəsi gedir və onlara demək xarici qüvvələr müəyyən stavkalar edirlər. Bu bilirsiniz necə indiki deməli siyasi mübarizə Ukraynada sanki totalizatoru xatırladır. Kim liderlik, kim liderə daha meyillidirsə ona stavkalar artır. Ona görə indi Zelenski stavkalar eləyənlər var. Yəni daxildən və xaricdən stavkalar eləyənlər var. Amma şərt o deyil ki, indi belə vəziyyətə o qədər hər şey qarışıb, o qədər hər şey pərdə arxası proseslər gəlir. Son deməli bu seçkilərdə və o birisi seçkilərdə kimi politexnologiyalar hər şey həll edirlər. Son bir həftə ərzində Poroshenko ilə Zelenskinin bu fərqi, yəni o reytinq fərqi azalıb, özü kəskin olaraq azalmağa başladı. O da deməkdir. Deməkdir ki, maliyyə resurslar səfərbər olunub, maliyyə ortalığa buraxıb, PR texnologiyalar sürətlə inkişaf edir orada və indi bax bu prosesdə yenə də xalqın səsi ilə çox gözəl manipulyasiyalar aparılır və son nəticə etibarilə biz yəqin ki, bugün seçkilərin yekunları deməli hesablarında görürük. Bəli, nəticələr məğuldur, amma Sahil müəllim, biz oliqarxların və oliqarx qruplarının qarşı durmasını bayaqdan müzakirə edirik. Bir qədər də yuxarıdan baxsaq meydana, geosiyasi güclərin qarşı durması nə yerdədir burada, özünü hansı şəkildə göstərir? Əslində, sözsüz ki, mən bu həmkarların burada deyib bütün fikirlərlə razılaşıram, qoşuluram. O, bayaq cümüşdə mənim bir yaxşı məqam dedi, o, Eşəm mənim də, İlqar müəllim, öz nöqtəyə nəzərindən yanaş ki, o Poroshenkonun uğursuzluğu söhbəti. Mən düşünürəm ki, bu illərdə, yəni 2014-dən indiyə nə qədər, ya elə biraz soruya qədər, hələ bilmək olmaz, bu nə qədər davam eləyəcək, Poroshenko olmasın, lap Sahil İskəndərov orada olsun, onlardan heç nasılı deyil. O, bəzən bilirsiniz də, o bir Rusya bir yaxşı söz var, deyir, deyir mən deyir, müstəqil adamam, deyir, bəli, sən müstəqil adamsan, ona görə ki, səndən heç nasılı deyil. Bax, bu dəqiqə Ukraynanın müstəqilliyi, bax, bunu xatırladır. Əlbəttə ki, orada konkret olaraq, o bayaq dediyimiz o oliqarxlar qrupları ki var, düşərgələr var, onların da hansısa, məsələn, Qərblə daha yaxındır, hansısa qrup, hansısa qrup. Rusiya ilə daha yaxındır. Əlbəttə ki, bu geosiyasi, Ukrayna çoxdan geosiyasi qarşıdurma mübarizə savaş meydanına çevrilib. Bilirsiniz, əslində buna nə burada nə Rusiyanı itham eləmək olar, nə Qərbi ya Amerika Birləşmələr. Bilirsiniz necədir? Geosiyasət nə qədər ki geosiyasət var, həmişə böyük dövlətlərin qarşıdurması bir meydançası olacaq. Bu Ukrayna da ola bilər, bu Gürcüstan da ola bilər, bu başqa yerdə ola bilər. Yəni bu geosiyasətdir. Yəni geosiyasəti elm kimi ortadan hələ heç kim çıxara bilməyib. Və sözsüz ki bu müstəvidə bayaq orada həmkarlarımız qeyd elədilər. Orada ən çox bu dəqiqə Qərbi maraqlandıran əsas məsələ orada konkret olaraq istəyir Poroshenko olsun, istəyir Zelenski olsun, istəyir Yuliya Timoshenkonun özü olsun. Mən düşünürəm ki, ümumiyyətlə bu seçki kampaniyasında Qərb orada o şahmat lövhəsində o fiqurları belə deyək də hərəkət elətdirən bir belə deyək o iplərdən çəkən, o marionetlər çəkən bir qrupdur. Onlardan ötürü mən düşünürəm ki, istər Poroshenko seçilsin, istərsə də Zelenski seçilsin. Yəni bunların hər ikisi ya Timoshenko bunların hamısı Qərbin protejiləridir. Məsələn orada Rusiyanın protejisi yoxdur. Hərçənd orada bildiyimiz ki, o Boyko gəldi, Moskva. Amma əslində əslində orada da bayaq Cümküt müəllim çox yaxşı qeyd elədi. Rusiyanın orada konkret adamı Boyko deyil. Orada konkret adam Avakovdur. Oturub pərdarxası o öz oyununu oynayır. Rusiyanın da çox güclü bağlılığı var. Sadəcə bax həmin layihə budur. Və sözsüz ki, bu Rusiyanın, ilk növbədə Rusiyanın özünün günahıdır ki, Ukraynada belə bir ciddi problemlə üzləşdi.
Çünki Ukrayna, baxın, Rusiyanın çox təəssüflər olsun ki, bir çox hallarda ən azı postsovet məkanında siyasəti elə fiqurlar vasitəsilə həyata keçirilir ki, sözsüz ki, gec və bu və ya digər şəxsi gec və ya tez Rusiya həmin dövləti itirmiş olur. Niyə? Çünki istənilən halda Moskvanın və Kremlin siyasətinin özündə bir aydınlıq olmalıdır. Düzdür, indi Vladimir Putin gələndən bir müəyyən müddət olmasa bir balaca ora bir nəsə bir onu bir çərçivəyə sala bilib. Amma istənilən halda Rusiyanın özündə də müxtəlif siyasi qruplar olduğuna görə oyunlar müxtəlif müstəvilərdə gedir. Ona görə əlbəttə ki, orada geosiyasi qarşı durmadır və mən düşünürəm ki, baxın, Poroshenkonun da Zelenskinin özündə. İndi orada deyirlər ki, bəzi dedik ki, deyirlər Zelenski məsələn də bu daha çox Rusiya pərəsti deyil. Putin. Xeyr, baxın, fikir verin, onlar yarışa giriblər hər ikisi. Kim daha çox anti-Rus ritorikası ilə, Zelenski özünün yəni son günləri izləyin, doğrudur. Ona qədər biraz o deyirdi ki, bəli, mən Donbassda, nə bilim, Donbassdan dil tapacaq, tapmalıyıq, danışmalıyıq, Rusiyayla danışmalıyıq. İndi o ritorika ortadan götürülmüşdü son günləri, son vaxta qədər. Yəni ən azı o bütün o bu yəni bu seçkilər o ritorikasında artıq elan edilir. Bəli, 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 artıq konkret inandırıram sizi, o artıq daha Poroshenkodan daha çox anti-Rus ritorikasını ortaya qoymaq istəyir. Çünki bunların hər ikisi, bunların hər ikisi və mən İnandırıram sizi, mən daha çox əminəm ki, bugünkü seçkilərin nəticələrinə görə Poroshenko qalib gələcək. Əslində, elə Zelenskinin özü də Poroshenkonun, yəni qalib gəlməsi kontekstində bir oyundur. Poroshenko, yəni ki, Zelenski, məhz əsas məqsədi oydu ki, bu ikisi çıxsınlar ikinci tura. Məsələ bundadır ki, çünki onun Zelenskinin sonradan ritorikasını dəyişməyi bir çox müəmmalardan xəbər verir. Mən buna daha çox əminəm, ola bilər fikrimdə yanılıram, amma Zelenski də seçilsə belə, yəni, bunların hamısı əgər qərbin protejələridirlərsə, gəlin, mən üzr istəyirəm, sonucu ifadəmi deyim, niyə görə mən bu qənaətə gəlirəm? Baxın, getdi Zelenskinin, getdilər Avropaya bu ikinci seçkilərdən qabaq, demək, Poroshenko getdi Angela Merkel ilə görüşdü. Zelenski getdi, Fransa prezidenti Macronla görüşdü. Demək, bu onu göstərək ki, bunlar ikisi də qərbin layihəsində, hər ikisi qərbin axtarı dəstə. Amma baxın, Macronla Merkelin, çəkisi birmi siyasi çəkdi? Hərçənd indi deyirlər ki, artıq Merkel bilə deyək də, axsaq ördəkdir, artıq bugün sabahlıqda. Amma onların siyasi çəkisi bir deyil. Yəni, üzr istəyirəm, Molla Nəsrəddin demişkən də o Teymura cavab verdiyi kimdir. Adam var idi, adam yanına göndərdilər. Mən də sənin yanına göndərdilər. Əgər qərbin layihəsində Zelenski Merkelin yanına yox, Macronun özü nə dərəcədə ciddi bir siyasətçi kimi qəbul olunur? Heç Avropanın özü ciddi siyasətçi kimi qəbul olunur. O bayaq üzr istəyirəm, biraz çox danışıram. O laf birinci sualınız var, şovmenlər, bəli. Hiss olunur ki, həqiqətən də dünyanın o kölgə kabineti, hökuməti deyilən bir şey artıq belə cılız fiqurları gətirib hakimiyyətə. Üzr istəyirəm, dünyada siyasi liderlərim yoxdurmu ki, köklü, belə sambalı, xeyr. Amma baxın, elə bir siyasət gedir ki, məhz belə cılız fiqurları gətirib oturdular. Özdə harada? Dünyanın aparıcı dövlətlərində. İndi düzdür, Ukrayna dünyanın aparıcı dövləti deyil. Amma onun bir nikası... Amma Amerika'da, Trump da haradasa şovmeydi. İndi mən bizə şey demək, axırıncı sözümü deyirəm. Ona görə mən düşünürəm ki, burada fərq eləmir. Kim qalib gəlsə, qərb olacaq. Və yenə deyirəm, bu məsələdə Rusiya birinci günahı özündə axtarmalıdır. Çünki Rusiya çox təəssüflər olsun ki, Rusiyanın siyasi rəhbərliyi uzun müddət, xüsusilə 90-cı illərdə, onun siyasi rəhbərliyi o qədər kör təbii, bəlkə də kör təbii yox, dövlətin maraqlarını satmaq siyasət aparacaq, belə-belə bütün müttəfiqlər itirib. Son 5 illik tarixdə onu göstərir ki, Ukraynanın taleyi də, gələcəyi də, rifahı da Rusiya ilə münasibətlərin necə olmasından çox asılıdır, həddindən artıq çox asılıdır. Bəs elə isə, əgər Zelenski hakimiyyətə gəlsə, tutaq ki, bir neçə saatdən sonra bu bilinəcək, tutaq ki, qutudan Zelenski çıxıb. Onda Rusiya ilə Ukraynanın münasibətlərində nəsə bir istiləşmə olacaqmı, yoxsa elə hər şey indiki kimi davam edəcək? Əslində, bunu proqnozlaşdırmaq bir qədər çətindir, amma Rusiyanın 3 telekanalı son 20 gündə ancaq Poroshenkonun əleyhinə işləyib, bir növ Zelenskini bu və ya digər formada təbliğ eləyirlər. Hal-hazırda Ukrayna niyə çətin vəziyyətdir? Birincisi, bu Bloomberg-in apardığı hesablamalara görə dünyanın ən bədbəxt iqtisadiyyatı olan dövlətdir. İkincisi, Poroshenkonun hakimiyyətdə olduğu müddət ərzində Ukraynanın əhalisi 30 milyona inib. Yəni, halbuki 48 milyon idi. Yəni, bu Kırımı çıxandan sonra, o birisini çıxandan sonra ölkəni o qədər adam tərk eləyib ki, səs verəcək bu dəqiqə orada, səs vermə olan əhali, neçə milyon Rusiyadadır, Avropiyada dağılıblar,
Donetsk qalıb, Luganskı qalıb. Bundan başqa başqa bir şey də yaddan çıxartmaq olmaz. Ukrayna əhalisinin 17% rus dillidir. Bax, bütün götürün Xarkov vilayəti, Dnepropetrovsk, Odessa. Bunlar Odessa 1 milyonluq şəhərlər. Bunların hamısında Nikolayev, bunların hamısı rus dillidir bu əyalətlər. Və istər istəməz onların Rusiya bağlılığı var. Ümumiyyətlə bunların arasında bir belə bircə cümlə deyim. 12 əsrdir bu dava gedir. O vaxta ki, Kaluqadan gəldi, Alek gəldi, Kiyevdə öldürdü, bunları hakim etdi. 822-ci ildən bu dava gedir. Artıq 12 əsrə yaxındır gedir bunlar. Bunlar bir-birinin qabından qədər bunlar Slavyan olsa da, bir şey olsa da bunu qanlı. Üçüncü Ukraynada qorxulu bir şey, Ukrayna 40-cı ildəki SSR-i bu bir neçə Zakarpaskovla Lvovu birləşdirdi. Qərbi Ukrayna da, Qərbi Ukrayna. Qərbi Ukrayna bir mənalı şəkildə etnik cəhətdən Ukrayn deyillər. Macar var, Rumun var, Polyak var, Çex var, Slovak var. Bunların da əksəriyyəti katolikdir. Və orada əgər fikir versəz, yolun bir üzündə pravoslav kilsəsidir, əks tərəfində kəndin özündə artıq parçalanma gedib. O üzündə katolik kilsəsidir. Yəni, əgər dini cəhətdən bunlarda birlik yoxdursa, bunlarda siyasi cəhətdən birlik, mənəvi cəhətdən birliyin olması ehtimalı sıfıra bərabərdir. Rusiya bundan yararlanmağa çalışır, Rüzhal Məlim toxundu, amma Rusiyanın ən böyük faciəsi oldu ki, bir dörd dəfə həbsdə yatan bir adamı Yanukoviçi gətirdi ora hakimiyyətə və orada ilk oranın bir patriarxı var. Bu Kravçukdur. Hal-hazırda Kravçuk, bu dəqiqədə Kravçuk o qədər Paraşenkanı qəbul eləmir. Amma Rusiyada bildirir ki, müharibə eləsə Rusiya dağılacaq. Yəni Kravçukun indi də oradakı proseslərə təsiri qalır. Böyük mənada Kravçukundan Kuçmanın təsiri qalır. Birinci, onların patriarx. Onlar niyə Kravçukunu qəbul edir? Çünki məhz 3 nəfər imzaladı, biri Kravçuk idi da. Belarusiya getdi, Rusiyanın ölüb, birdən Kravçuk sağ qalıb. Və bütün hallarda da Kravçuk həm də müstəqillikdən sonra da Ukraynada ağalıdır. Mən üzr istəyirəm, Cümşüd müəllimin sözünə ifadə, əlavə kimi, Cümşüd müəllim, siz bəli, Yanukovic dediniz, bir də Rusiyanın ən böyük bəllərindən biri odur ki, baxın, Rusiyanın uzun müddət Ukraynada səfiri kim idi, Ukrayna kimi dövlətdə? Çernomırdin. Yo, yo, Çernomırdin, Mikhail Zurabov. O qədər adios bir figur. Bax, budur Rusiyanın apardığı xarici siyasətin nəticəsi ki, Ukrayna kimi dövlətdə Rusiyanın səfirinə bax. İndi onlara, Rusiya onlara qoyduğu sanksiyalar var. Çernomırdin yaxşı üçün Çernomırdin başnazır olmuşdur. Çox pis nəticəyə gətirib çıxardacaq. İqtisadi cəhətdən Ukrayna onsuz iflas səviyyəsindədir. Onsuzsa Ukrayna hal-hazırda dünyada iqtisadiyyatına görə birinci yüzlüyə də düşmür. Çox qorxulu bir şeydir bu. Aydındır. Ötən ilin sonlarında Rusiya ilə Ukraynanın arasında Kerç böhranı yaşandı. Azov dənizində yəqin xatırlayırsınız. Paraşenko hərbi gəmiləri dənizə çıxartdı, Rusiya gəmisinə atış açıldı. Bəli, və o vaxt biz həmin hadisəni bu verilişdə müzakirə eləmişdik. Cümşüd müəllim buradaydı yadımdadır. Elkə müəllim, siz də bu həmin prosesləri müzakirəsindəydiniz, bəli, yadımdadır. Onda ekspertlərimizin bəziləri, elə deyəsən, Elkə müəllim də o fikirdə idi. Demişdi ki, bu hadisə seçki qabağı effektə hesablanıb ki, Paraşenkanın reytingin qaldırsın. Yəni, Rusiyanı bir növ qatı düşmən obrazında göstərsin, Rusiyaya qarşı olan Paraşenkanın reytingi qalxsın. Amma yəqin ki, həmin hadisə Ukrayna ictimaiyyatının yadındadır, çünki üstündən az vaxt keçib. Buna baxmayaraq, Paraşenkanın reytinginə heç bir müsbət təsiri olmadı. Onda belə çıxırmı ki, artıq Ukraynada anti-Rusiya ritorikası, Rusiyanı pisliyib siyasi xal qazanmaq dövrü bitib və liderləri başqa bir yol tapmalıdırlar. Düşünürəm ki, Ukrayna cəmiyyətini və Ukrayna xalqını məhz anti-Rusiya ovqatında köklənmək əslində Ukraynanın dövlət və milli təhlükəsinin maraqlarına cavab verən bir məsələ deyildi. Və Cümşüd bəy qeyd elədi bunu. Paraşenko məhz qərbdə müəyyən texnologların və qərbdəki xüsusi xidmət orqanlarının açıq deyim ki, sifarişi ilə hətta kilisənin parçalanmasına belə getdi. Məlum məsələdir ki, Ukrayna pravoslav kilsəsi tarixən həmişə Rus pravoslav kilsəsi ilə bağlı olub və Rus pravoslav kilsəsinin Ukraynadakı cəmiyyətin dini məfkürəvi dəyərləri üzərində təsir imkanlarını heçə indirmək və katolisizmin burada imkanlarını yüksətmək üçün Paraşenko buna da getdi və yeri gəlmişkən yenə də əslində Ukraynanın katolik kilsəsi üzərində nəzarət İstanbul patriarxının əlində qaldı. Ciddi bir şeyə nail olmadılar. Bu birinci səhv idi. İkinci səhv pravoslav kilsəsi. Bu provokasiya, təxribat idi bu. Keçdə baş verən
hadisələr də təxribat edir. Yeri gəlmişən həmin hadisələr zamanı Rusiya prezidenti Vladimir Putinlən Poroshenkonun deməli həmin hadisələrin baş verməsindəki hərəkətlərinə qiymət verib-verməməsinə bağlı mövqeyinə gəldikdə Putin qeyd etmişdi ki, mən ümumiyyətlə Poroshenko ilə bağlı heç bir suala cavab vermək istəmirəm. Çünki Poroshenkonun haqqında dediyim müsbət və ya mənfi fikirlərin hamısını Poroshenkonun xeyrinə işləyən güclü bir reklama çevirir. Və bunu Poroshenko da başa düşməmiş deyildi. Üçüncü amil ondan ibarətdir ki, hal-hazırda hər halda Zelenskinin mövqeyi Poroshenko ilə müqayisədə deməli, prezident seçiləcəyi tədirdə təbii ki. Rusiya ilə münasibətləri deməli, müharibə ampulasında qurmaq anlamda qəbul olunmur. Düzdür, iki gün əvvəl Zelenski artıq qeyd elədi ki, ona sual verdi ki, siz Donbasa xüsusi bir statusun verilməsinin tərəfdarısınızmı? O dedi ki, düşünürəm ki, Ukraynanın qanunvericiliyinə və Ukraynanın ali qanununa dəyişikliklər etmək lazım deyil. Donbas da, Kırım da bunlar Ukraynanın ayrılmaz tərkib hissəsidir və qayıtdı ki, mən Rusiya ilə münasibətləri diplomatik kanallar vasitəsilə bərpa etməyə çalışacağam və çalışacağam ki, dünya Ukraynanın məlum bölgələr üzərində suveren hüquqlarını tanısın. Və qeyd etdi ki, hər halda o Donbas və Zaporojye probleminin Minsk formatı çərçivəsində həllində maralıdır. Poroshenko da eyni ampuladan çıxış etsə də, bəyanatlar versə də, bildiyimiz ki, məhz Poroshenkonun iqtidarı dönəmdə faktiki olaraq Ukrayna adı çəkilən bölgələr üzərində suveren hüququnu, real hakimiyyətini itirdi. Yeri gəlmişkən, həmən bölgələrdə seçkilər keçirilməyib. Bu da seçkilərin nəticələrində ciddi təsir göstərən komponentlərdən biri kimi qəbul olunur. Dünyanın son seçkilərlə bağlı, seçkilərin birinci turu ilə bağlı konkret statistik nədən ibarətdir. Dünyanın deməli 72 ölkəsində 101 seçki məntəqəsi təşkil olunmuşdur. Uzaq Avstraliyada yaşayan Ukrayna vətəndaşlarının seçki hüquqları gözlənildi və Avstraliyada yaşayan Ukrayna vətəndaşları gəlib səs verirlər. Amma çünki də qeyd edilir, 3 milyondan yuxarı Ukrayna vətəndaşı, bəlkə də çoxdur, Rusiyada yaşayır, onların bu hüquqları gözlənilmədi. Çünki Poroshenko gözəl başa düşürdü ki, deməli, Rusiyanın Ukrayna ilə münasibətlərinin indiki fonunda Rusiyada Ukraynalı vətəndaşların, Rusiyada yaşayan vətəndaşların seçki hüquqların realizm olunması üçün, hətta qanunverici çərçivəsində bu ya digər şərait yaradılsa, onların rus dili olması, Rusiya ilə bağlılığı və s. bu da təbii ki, Poroshenko iqtidarına işləməyən amillər sırasına aid edə biləcəkdir. Yəni, bu mənada 3 həftə əvvəl biz bildiyimiz kimi Poroshenko təxminən 3 milyondan yuxarı səslən Zelenski uduzdu və oliqarxların çox ciddi səyləri olmalıdır ki, bu amillər aradan qaldırsınlar. Bir faktı da deyim, burada Sahir bəy də qeyd etdi, deməli, Zelenskinin Macronla görüşünü. Mən o zaman da buradakı Lidiyadakı müzakirələr zamanı Fransada prezidentsiyim. Mən o vaxt demişdim ki, Macron Rothschildlərin təmsilçisidir. Və bu tarixən belə oldu. Ümumiyyətlə, Avropa məkanında ayrı-ayrı deməli, dövlətlərin siyasi elitasının formalaşmasında Rothschildlərin, Rockefellerlərin rolu bir mənalıdır. Rockefellerlər bir tərəfdən, Rothschildlər nəzəri bilikliklər olan alim ki, biri ki, Birləşmiş Ştatların özündə dərin dövlətçilik anlayışı var. Belə bir nəzəriyyə var. Hətta Trumpın özünə belə bir həftə əvvəl verdiyi bəyanatla bağlı, bir də gözü bir həftədən sonra Trump başqa bir amplada və başqa bir müayiyyətlə bağlı deməli, bəyanatlar verir. Mövqeyini səsləndirir və bir də o dərin dövlət strukturlarının ABŞ-ın hətta hakim siyasi elitasının mövqeyini olan təsir imkanlarını xəbər verir. Bu mənada, deməli, Zelenskinin Macronla görüşü Rothschildlərin senarisindən əvvəlcədən hazırlanmış bir görüş idi. Merkelə gəlində də Sahir bəy düz gedir. Merkel təbii ki, Avropanın ağır siyasi çəkiyə malik olan figurlarından biridir. O, əlbəttə, Maria tez deyil, Britaniyanın başnaziri kimi. Amma o da qeyd olundu ki, artıq hamı bilir ki, Merkel təxminən 2 il sonra siyasi səhnəni tərk edəcək. Onun qayıdıb-qayıdmayacağı hələ sual aldı. Tərk edəcək. Bu mənada Merkelin ümumi Avropa siyasətinin formalaşmasında üzr istəyirəm, rolu əvvəlki qədər olmayacaq. Bir faktda da qeyd edim ki, deməli, Ukraynanın zamanında NATO-ya qəbul ilə bağlı məsələlər gündəmə gələndə bunun əleyhinə çıxış edən məhz Almaniyanın kansleri oldu. O dedi ki, Ukraynanın demokratik üstləri və s. Bunlar heç bir halda Ukraynanın NATO tərkibinə qəbul olunmasına deməli, hazır deyil. Ümumiyyətlə, Ukrayna özü Avropa Birliyinin üzvü olmaq istəyir, Şengen zonası və s. Amma Ukrayna hansı problemləri ilə Avropa Birliyinə gedir? Avropa Birliyi bu mənada ən yaxşı halda Ukrayna Avropa Birliyi üçün, Qərb üçün ucuz xammal mənbəyi idi, satış bazarı idi ki, bu mənada Rusiyadan sonra MDB-nin ən güclü dövlətini
hərbi baxımdan, sənaye baxımdan, kənd təsərrüfatı faktiki olaraq məhv elədilər. Mən üzr istəyirəm Makronla bağlı, eşəməm, üzr istəyirəm həmkarlardan. O Makronla elə Zelenskin bir növ elə vizual oxşarlığı da var. Hər şeyi qoyuram. Zelenskin birinci qəbul edir, sonra onu qəbul edir də Makron. Yəni artıq o diplomatik olaraq bildirdi ki, biz Zelenskə üstünlük veririk. Bildim, yo, ondan sonra Poroshenko qəbul elədi. İlqar müəllim, birinci turunda seçkinin Yuliya Timoshenko başda olmaqla Ukrayna siyasətinin bir çox məşhur fiqurları, hansı ki illərdir biz onları Ukrayna siyasi meydanında müşahidə edirdik, belə deyək, məhv oldular, qutudan çıxmadılar, yəni biabırçı hesabla uduzdular. Bu nədən xəbər verirdimi və indi həmin fiqurlar doğrudan da Ukrayna siyasətindən silinmiş sayıla bilərlərmi bundan sonra? Yox, qəti silinmiş sayıla bilməzlər. Çünki onlar indi də, indinin özündə də seçkilərdə iştirak eləyirlər. Sadəcə olaraq deməli onların seçiciləri, elektoratı o və digər namizədi daha çox yəqin ki Zelenskini dəstəkləyənlərin sırasındadır. Sonra da xatırlamaq lazımdır ki, ilin axırında Ukraynada parlament seçkiləri baş tutacaq. O, bəlkə də bu prezident seçkilərindən də heç də önəmsiz belə bir seçkidir. Ona görə də bu oyunçular hamısı elə bu parlament seçkiləri indi hazırlıq görürlər. Ondan başqa mən bu məsələyə toxunmaq istəyirəm. Ümumiyyətlə, baxın, Cümşüd müəllim qeyd elədi burada. Bazı təhsilimiz eynidir. Ona görə bu məsələyə mən xüsusilə toxunmaq istəyirdim ki, bu ölkə, Ukrayna ölkəsi belə deyək də, bir neçə parçalardan ibarət olan bir ölkədir əslində. Bəlkə bir-biri ilə yaxşı, yəni uzlaşmayan parçalar, bir normal hissələrdən də. Sintetik ölkədir. Bəli, bu çox mürəkkəb, struktur baxımından, sosial-iqtisadi struktur, siyasi struktur, etnik struktur və s. baxımından konfesional struktur çox mürəkkəb bir devlətdir. Siz təsəvvür edin ki, bax, belə var sadə ölkələr, yəni struktur baxımından daha da mürəkkəb. Bu, Ukrayna mürəkkəb ölkədir və siz təsəvvür edin ki, belə mürəkkəb ölkədə, deməli, bu deyirlər razılom çat geosiyasi çatda yerləşən bir ölkədə indi bu proseslər gedir. Yəni bu proseslər ümumiyyətlə təkcə Ukraynaya təsir yox, digər yəni qonşuluqda yerləşən ölkələrə təsir göstərəcək. Avropa şərqi siyasətinə təsir göstərəcək. Burada Rusiya amilindən tez-tez danışır. Rusiya Ukraynadan heç yerə getməyib. Rusiya indin özündə Ukraynada təmsil olunub, onun güclü maraqları var, Donbasda var, təkcə o Rusiya deməli, nəzarətində olan hissəsində, yox, o biri hissəsində güclü maraqlar var. İndin özündə müxtəlif sxemalarla deməli, bu kömür müxtəlif sxemalarla Rusiya treyderlərin əlindən keçir, yəni o dünya bazarına çatdırılır. İndinin özündə müəyyən rabitələr, misal üçün enerji sektorunda çox güclü rabitələr qalıb. Rusiyadan demək olar ki, mazotdur, sonra neft-kimya məhsullarıdır, hələ də daxil olunur Ukraynada böyük bir həcmdə. Və s. və ilahır. Bax, bu Rusiyanın təsiri budur. Və bu təsirdən müxtəlif qruplar yararlanır. Çox maraqlıdır ki, burada deməli, belə deyək də, görüntü yaranır ki, güya ki, tutarım bu firtaş, deməli, Rusiya əleyhinə çıxış eləyən bir insandır. Amma firtaş Rusiya energetiklərindən çox yaxşı, sıx münasibətdə olan adamdır. Yaxud da Rinat Axmetov. Rinat Axmetovın şaxtaları bir tərəfdən, deməli, Luganskada, Donbasda, o biri şaxtalar bu tərəfdə qalır. Rastovdadır. Rastovdadır. O, çox məharətlə Rusiya müəyyən icazəli çıxışları da, onların icazəli. Bəli, yəni bu çox maraqlı bir prosesdir. O biri tərəfdən, baxın, qərbdə nələr baş verir Ukraynanın qərbində. Orada Polşanın təsiri olduqca çox böyükdür və Polşa bir çox malları, yəni baxarsınız, əgər misal Lvova, digər şəhərləri, Vinnitsaya getsəniz, orada Polşa malları Ukrayna mallarından çoxdur, misal üçün. Ukrayna malı satırlar, əslində tamam Polşa malı satırlar. O nə deməkdir? Deməli, Ukrayna parçalanıb, o bölünüb, müxtəlif bazarlar deməli, iqtisadi cəhətdən də bölünüb, siyasi cəhətdən də bölünüb.
Və belə vəziyyətdə bu oyunçular, Timoşenkodur, digərlə Boykodur, bunları nəzərə alaraq siyasi platformanı qururlar. Bəli. Onlar hamısı deməli idarə olunan siyasətçilərdir və ancaq madəm ki biz hamımız indi çox gözəl başa düşürük, Salim müəllim də deyib, Elşad müəllim də deyib, əslində burada şou baş verir. Bu şou da, şounun da belə deyək də qəhrəmanları var, bu oyunçuları var. Bir də xalq. Xalq belə deyək də loru dilinə tamaşaçı statusu, popkorn götürüb əlinə tamaşa edir. Xalq üçün bu şoudur. Bu siyasi səhnədir. Bu bəli Zelenskinin o tele tamaşası indi reallıqda baş verir. Xalq da bu tele tamaşanın izləyicisidir. Əlbəttə ki, Poroshenko belə deyək də artist deyil. Burada biraz uduzur. Zelenski udur. Amma yenə də deyirəm ki, son nəticə etibarilə bu şounun sponsoru udacaq. Bu şounun sponsoru kim güclüdürsə, o qalib gəlir. Şounun sponsoru yox. Şounun senar müəllifləri. Səhəm müəllif, vaxtımız yekunlaşmaq üzrədir və nəticələri ümumiləşdirməzdən qabaq mən son sualı sizə verəcəm, qısa cavab istəyirəm. Azərbaycan üçün Ukrayna bəli, doğrudan dost və yaxın bir dövlətdir. Bizimlə münasibətlərə orada kimin prezident seçilməsinin bir təsiri olacaqmı? Bilirsiniz necədir? Əslində, Ukrayna qərbpərəsi orada kimin prezident seçilməyindən asılı olur, sözsüz ki, Rusiyanın hansı vektorda belə xarici siyasət quracağı, qərb vektorində ya Rusiya vektorində siyasət quracağından çox şey asılıdır. Amma o daha çox Ukrayna üçün, nəinki bizim üçün. Çünki bilirsiniz necədir? Mən düşünürəm ki, orada kimin prezident olmağının Azərbaycan üçün belə, yəni köklü mənada Azərbaycanın maraqlarına təsiri olmayacaq nə mənada? Ona görə ki, Azərbaycanın özünün siyasəti müstəqil və düşünülmüş, sabit şəkildə çox şaxəli olduğuna görə. Çünki Azərbaycan, məsələn, fikir verirsə, Azərbaycan siyasəti, Azərbaycan prezidentinin, ümumiyyətlə, Azərbaycan hökumətinin apardığı siyasət budur ki, bizim əsas təklifimiz iki tərəfli, qarşılıqlı, səmərəli, faydalıq əsasında qurulan münasibətlərdir. Və bu konkret olaraq o deməkdir ki, Azərbaycan xarici siyasət müstəvisində başqa dövlətlərin daxili işlərinə qarışmaq prinsipinə, yəni ki, o, belə deyək də, şirinləndirici məqamından qaçır və sözsüz ki, tələb edir ki, beynəlxalq hüquq kontekstində də Azərbaycanın daxili işlərinə işim qarışmasın. Və mən düşünürəm ki, əlbəttə ki, Ukrayna xalqı bizim üçün, Ukrayna dövləti bizim üçün dostu, yəni, belə deyək də, yaxın bir dövlətdir. İkinci bir tərəfdən biz uzun müddət vahid bir ittifak tərkibində olmuşuq və sözsüz ki, bu əlaqələr mövcuddur. Bugünün özündə də Azərbaycanla Ukrayna arasında çox yaxşı belə iş birliyi var və ona görə amma həmişə biz demişik ki, oradakı siyasi proseslər konkret olaraq İlqar müəllim qeyd etdiyi kimi Ukrayna xalqının öz işidir. Yəni ki, Elşad müəllim qeyd etdi, hakimiyyətin mənbəyi kimdir? Xalqdır. Yəni bizdə xalq müəyyən elədiyi kimi orada da xalq müəyyənləşdirir. İndi onların rəhbərliyi hansı siyasəti yürüdəcəksə Azərbaycana münasibətdə, adekvat da Azərbaycan siyasəti yürüdəcəksə. Vaxtımız təəssüf ki, başa çatmaq üzrədir və mən verilişimizin ənənəsinə uyğun olaraq qonaqlarımızdan xahiş edəcəm ki, apardığımız müzakirələri yuvarlaqlaşdırıb nəticələri, məğzi bir-iki cümlə ilə bizə çatdırsınlar. Ukraynada kimin seçilməsə nasıl olmayaraq, Ukraynanı bu bəladan çıxarda bilməyəcək, çünki hər ikisi kifayət qədər, hansının seçilməsinə asılmaq Ukraynanın dərin böhrandan çıxartmaq səviyyəsinə deyil. Əgər dərin dövlət məsələsi gündəmə gəlsə, bəli, onlar Ukraynanı yenidən sömürmək siyasəti gündəmə gələcək. Amma mən inanmıram ki, Ukrayna bu seçkidən bir uğur qazansın. Elşad müəllim. Ukraynadakı seçkilərin siyasi ssenarisi artıq hazırlanıb və şov artıq göz qabağındadır. Və bəlli məsələdir ki, məsələnin rəsmi tərəfinə biz müraciət etsək, bütün hallarda biz bu seçkilərdə Ukrayna xalqının azad seçimlə və iradəsində hürmətlə yanaşmalıyıq. Amma digər tərəfdən korrupsiyanın, Poroshenkonun xeyrinə və əleyhinə işləyən faktorları da oldu. Əleyhinə işləyən faktorlardan ibarət oldu ki, korrupsiyanın əmsal göstəricisinə görə Ukraynada seçilən əksəriyyəti Poroshenkoya səs vermədilər. Amma əleyhinə işləyən, xeyrinə işləyən faktor oldu ki, bir qayda olaraq politoloq elmi göstərir ki, narazi elektoratı hətta ən qısa zaman ərzində satın almaq problemi olmur. Bax, bunu oliqarxik hakimiyyət də başa düşür və biz arzu edərdik ki, hər halda Ukraynadakı hakimiyyət oliqarxik deyil, xalqın azad istəyinə və maraqlarına istinad edən bir hakimiyyət kimi formalaşsın.
Ukrayna xalqı Azərbaycan xalqı üçün dost xalqdır. Bütün hallarda biz Ukrayna xalqına ancaq firavan həyat arzulaya bilərik və bu nöqtəyi nəzərdə təkcə arzulamırıq. Əməli işlərlə də bu məsələdə iştirak edirik. Belə ki, Azərbaycan neftin, yəni Ukrayna bazarının 85%-nin neftlə Azərbaycan təmin edir, iyinin özündə. Yəni biz həmişə göstərmişik bütün qonşularımıza, yaxın olan ölkələrimizə ki, o xalqlara ki, biz onlarla, onların yanındayıq. Ən çətin vaxtlarda belə. Mən düşünürəm ki, bu çətin vaxtdan, yəni bu çətin mürəkkəb devirdən Ukrayna xalqı bütün hallarda üzü açıq çıxacaq və Ukrayna xalqına burada ancaq uğurlar arzulamaq. Sahil müəllim. Əlbəttə ki, çox təəssüfləndirici haldır ki, bizə dost olan, belə yaxın olan bir dövlət və xalq, yəni belə bir çox belə qibdə olunmayacaq bir proseslə üzləşib, bir hadisələrlə üzləşib. Amma istənilən halda mən düşünürəm ki, Ukrayna xalqı özü bu suala cavab verəcək. Və mən tam şəkildə, mən tam səmimiyyət edirəm, mən arzulayıram həm o xalqa, həm dövlətə ki, orada elə bir rəhbər seçilsin ki, ən azı Ukraynanın o suverenliyini və ərazi bütövlüyünü bərpa etmək müstəvisində o dialoqu tapa bilib, hansı qüvvələr ki, var kənar qüvvələrlə, bəli, o kənar sözsüz ki, xarici qüvvələrlə, o dialoqu tapıb, yəni ona nail ola bilsin. Mən bunu ürəkdən Ukrayna xalqına arzulayıram. Çox təşəkkür edirəm bütün ekspertlərimizə. Yəqin onların fikirlərindən siz də başa düşdünüz ki, siyasət doğrudan da böyük bir şoudur. Və bəzi yerlərdə bu biraz az görünür, bəzi yerlərdə şou olduğu daha aşkar görünür. Ukraynada çox aşkar göründü, hətta həddindən artıq aşkar göründü ki, siyasət bəzən nə dərəcədə şou ola bilir. Şouda isə əlbəttə əsas məsələ səhnədə olan yox, səhnənin arxasında olanları. Başa düşməkdir ki, biz də bunu sizin üçün aydınlaşdırmağa çalışdıq və çalışacağıq. Sağ olun.